Sırada köhnə liflərlə bağlı bir sujetimiz olacaq. İstifadə müddətini başa vurub deyirlər, belə iddialar bəli, var. Bəli. Müəyyən problemlər liftdir. Yaşanır, bəli. Həmin köhnə liftin istifadə edənləri, sakinləri deyirlər ki, sağımızda, solumuzda binalarda dəyişilib, bir biz qalmışıq, nə vaxta qədər görəsən, Allah Allah deyib minirik liftə, belə olmaz. Biz də bu haqda sujet hazırlamışıq, baxaq. Həddən artıq köhnədir. Bunu nə zulümlən işlədirik, bilirsiniz. Usta yazıq da bezdirmişik, gündə gəlir. ...53 il əvvəl 1969-cu ilə quraşdırılan lift qəzalı vəziyyətdədir. Hər an dayana bilər, xarab ola bilər və liftin işlədiyi vaxtlar sakinlərin, vətəndaşların sevincli, xoşbəxt günləridir. Amma belə sevincli günlər elə də çox olmur. Bir gün işləyən lift günlərlə işləmir. Görüntülər paytaxtı Nizami rayonu Şərifli küçəsi 92 ünvanındandır. Gəh orası qırılır, gəh orası qırılır. Bir baxın elə içi başına günlərdir. Özümüz bunları vurmuşuq, özümüz almışıq, bunlar hamısı özümüzdə, oraya baxın, tökülüb itir hər şey adamın başına. Min içinə bax, əsim minəndə içinə deyirsən, bu saat qopub düşəcək yerə. Çox çətin olur, xəstə adamlarıq, yoldaşımın ürəyi xəstə, əməliyyat olub, çıxa bilmir, təngə nəfəs olur, lift işləməyəndə, özüm xəstə adamam. Lift çox pis vəziyyətdədir, hər mərtəbədə dayanır, bu çox narahatdır. Binada yaşlı insanlar, uşaqlar yaşayır. İnsanlar böyük zəmbillərlə evə gəlirlər. Yuxarı qalxmaq çox çətindir. Eləsi var, 9-cu mərtəbəyə qalxır. Bu lifti dəyişsələr çox yaxşı olardı. 3 dənə stent qoyulub, ürəyimdə olmuş əməliyyat. Qalxırsan, sonra 4 düşdü, deyansan ki, stent daxı, məsələn, Allah şey olmur. Mən bu balaca qızım qaldı, onunla qorxur, liftə minə bilmir. Liftin içində qaldı, bağırsı ailəmlə bir oldu. O tərəfimizdə də dəyişilir, 9 mərtəbə burada, bir bunu saxlayıblar. Məsələ ilə bağlı lift təmir istehsalat birliyinin Nizami rayonunda fəaliyyət göstərən Temp dövlət müəssisəsinə getdi. Qurumdan bildirildi ki, bu ilin sonuna qədər Nizami rayonunda təxminən 70 binada köhnə liftlərin yeniləri ilə əvəzlənməsi nəzərdə tutulub ki, sözügedən yaşayış binası da onlardan biridir. Bu qədər gözləyən bina sakinləri biraz da səbr etməlidir. Sakinlər həm də ona ümid edir ki, yeni liftlər quraşdırılana qədər köhnə liftlər qırılıb kiminsə həyatına son qoymayacaq. Son zamanlar paytaxtda baş verən lift qəzaları lifti köhnə olan digər binaların da sakinlərini yaman qorxudub.